Aziz izleyicilerimiz, Ramromay Turizm Agentliyinin nümayəndəsi mən Nurlan sizi Qaxımızın ən səfalı yerlərindən olan Qum kəndindən salamlayıram. Çox gözəl həyəti olan, geniş həyəti olan bir səliqəli ev olan bir yerdən salamlayıram. Baxın, necə gözəl təmir olunmuş bir evdir. Belə bir bağımızın meyvələri var. Çox geniş dirniş sahəsi var, belə deyim. Və düz dağların ətəyində yerləşir. Gəlin sizə evimizi təqdim edim. Baxın. Baxın, bura çox sərin bir məkandır. Günün günorta çağında gəlmişik. Çox sərindir. Baxın, burada belə qabaq stolumuz var, çox saylı ailələr üçün. Və belə qapalı şəraitdə manqalımız, manqalın yanında səliqə ilə asılmış şişlərimiz və samovarımız var. Və indi isə sizə evimizin içərisini təqdim edəcəm. Baxın, burada daim su gəlir, sərin su. Evimiz çox sərin bir yerdədir. Baxın, bu zal hissəsidir. Belə bir şəklimiz də var. Burada mətbəx və otaq hissəsidir bu başda. Otaqdan başlamaq istəyirəm. 3 çarpayı var burada belə. Belə bir şkafımız var. Və indi isə mətbəximizə sarı gedirəm. Mətbəximiz yığcamdır. Belə bir sobacımız, qazımız, belə şkafımız və sanitar qovşağımız, daim isə suyu var, aristonu var belə. İndi isə baş hissədə olan otağımıza sarı gedirəm. Baxın, burada 3 dənə belə yataq dəsti var. Və çox sərin evdir, onu qeyd eləmək istəyirəm. Divarları çox qalın tikildiyi üçün qədim evlərimizdən biridir. Əziz bizi izləyənlər, əgər bu evimizi bəyəndinizsə, 055-950-5131 nömrəsini yığın, səmimi danışaq, öz qərarınızı verin və istirahətinizi bizimlə edin. Çox sağ olun, təşəkkür edirəm.